Mən bu gün çox sevincliyəm. Həddindən artıq. Elə bir ki, bütün dünyanın bütün xoşbəxtliyi bu gün məndədir. Mənim oğlum bu il elə zirvələr fəth elədi ki, o hələ Azərbaycanda elə bir zirvələr yox idi. 4-3 qat Avropa çempionu var idi Azərbaycanda. 4 qat yox idi, onu elədi. Dünya çempionu oldu, Olimpiya çempionu oldu. Bizim Azərbaycan idmançılarında hələ belə yəni nailiyyət olan idmançı yox idi. Onların hamısına arzu edirəm gələnlər. Mən bizim Cüdo Federasiyasına öz təşəkkürümü bildirirəm. Şəxsən Elnur Məmmətliyə mən öz təşəkkürümü bildirirəm. Onun əziyyəti olsun da həddindən artıqdır. Çox sağ olsun, Allah onun kömək olsun. Onun doğma əziz müəllimi, 82 yaşlı Tərlan Həsənov öz minnətdarlığını bilirəm. Hələ də onun əli onun üstündədir, onun qayğısı onun üstündədir. Hələ də onu öz nəsihətlərini verir, öz yolunu göstərir. Gedəndə də gəlib onunla görüşüblər, öz yolunu, bunu belələ, bunu hamısını onun üçün izah eləyib. Yəni, onu da çox sağ olsun deyirəm. Sonra mən ölkəmizin başçısı, cənab prezidentimiz İlham Əliyevə öz təşəkkürümü bildirirəm ki, idmana belə qayğı göstərib. Mehriban xanıma çox sağ olun deyirəm. Bütün Azərbaycan xalqını təbrik edirəm. Bir də gələcək idmançılarımıza, o cümlədən cüdoçularımız hal-hazırda və ağzında da onları uğurlar arzulayıram. Bir də kim idarəti sevirsə, onların hamısını mən də sevirəm. Çox sağ olsunlar hamısı. Sağ olsunlar. İdmanla iç-iç olanlar daha yaxşı başa düşürlər bu ailənin sevincini, daha yaxşı bölüşürlər və biz özümüz də bura gəldiyimiz andan etibarən müşahidə etdik ki, ailə həqiqətən hər addımını hidayətə görə hesablayır və onun atdığı hər addıma görə həyəcanın tempi də dəyişir. Elə Zümrüd xanımda da o cür idi. Mən onunla yan-yana oturarkən həyəcanı mənə keçirdi. Zümrüd xanım, necəsiz? Təəssüratlarınızı bölüşək, sevincinizi, hisslərinizi bizə ötürəsiniz istərdim. Sağ olun, çox sağ olun. Çox yaxşıyıq indi bu dəqiqə. Çox sevinirik. Biz ona qaqaş deyirik. Yenə də qaqaş deyirəm. Qaqaş çox sağ ol, sən bizi belə bu günü yaşatdın. Neçə illərdir biz səndən bunu gözləyirdik. Axır ki uddun. Sabah idmançılarımıza da qələbə arzulayıram. Onların da hiss edirəm, analar, atalar necə həyəcan keçirirlər. İnşallah onlara da bu sevinci arzulayıram. Sağ olun, çox sağ olun. Siz də sağ olun. Sizə öz təşəkkürümüzü bildiririk. Gəlib bizi çəkdiniz. Sizin bütün komandanıza, başda prezidentiniz olmaqla, hamısına uzun ömür, can sağlığı arzulayıram. Bizim işimizdə fəlsəfə borcumuzu yerinə yetiririk. Əsas işin böyük qismini elə hidayət yerinə yetirdi. Əsas o verdi də bizə bu qələbəni ki, bəli. Bəli, təşəkkür edirik. Hidayətin bacısı yanımızdadır. Bacısı da olduqca idmanla iç-içə bir insandır və elə oyun gedərkən, Golden Score-la oyun gedərkən bacısı buradan o Hidayət onu eşitməsə də Hidayət bu fəndə et, Hidayət bunu etsən məncə dəf eləyəcəksən deyə buradan qışqırırdı ona. Qardaşın demək olar ki, qızıl medalı əldə etdi. Ölkəyə qızıl medalla qayıdacaq. Nələr demək istərdim buradan ona? Çox həyəcanlıyam bugün, çox xoşbəxtəm. Yəni, dünyada hal-hazırda məndən xoşbəxt bir nə insan, nə bacı, inanmıram ki, olsun. Yəni, 6 yaşından o bu idman növü ilə məşğuldur və biz də onunla bərabər bu yolu gedirik. Onun hər həyəcanında, hər qələbəsində, hər məğlubiyyətində biz onun yanında olmuşuq və həmişə də olacaq. İnşallah qələbələrinin davamı olsun. Tərlan müəllim, təbrik edirəm, gözünüz aydın olsun. Atama, anama göz aydınlığı verirəm. Çox sağ olun. Hidayət, çox sağ ol, inşallah. İnşallah ki, 2 qat Olimpiya, 2 qat dünya, 5 qat Avropa və davamı geçsin, inşallah. Çox sağ ol.